Bugün 17 oktyabr tarixində E-Media Qrupun təşkilatçılığı ilə Azərbaycan Respublikasının Dövlət Müstəqilliyi Günü və Azərbaycan Prezidenti İlham Əliyev cənablarının Qarabağ Azərbaycandır nida şüarı altında qapalı tədbir keçirilib. Tədbirdə millət vəkilləri, ictimaiyyət nümayəndələri, sənət adamları, QHT və media nümayəndələri iştirak ediblər. Tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə açıq elan olunub. İlk öncə çıxış edən tədbirin təşkilatçısı E-Media Qrupun rəhbəri tədbirin mahiyyəti haqqında tədbir iştirakçılarına məlumat verib. Daha sonra iştirakçılarda millət vəkilləri, ictimaiyyət nümayəndələri və digər qonaqlar tədbir haqqında fikirlərini bildiriblər. Dəyərli tədbir iştirakçılar, əziz dostlar, mən sizin hər gün salamlayıram. Bu günləri hər bir Azərbaycan vətəndaşı üçün olur. Çünki bu günləri Azərbaycanın müstəqilliyi gününün növbətidir. Mən tam əminəm ki, bu günü biz yüz illər bundan sonra da qeyd edəcəyik. Sonra Azərbaycan müstəqilliyini əldə etdikdə, yenə də ilk illərdə həmin çətinliklərlə rastlaşdıq. Fərdimizin xatirində həmin illərdə hansı xalqlı bir vəziyyət yaranmışdır. Bu da ondan irəli gəlir ki, həmin illərdə hakimiyyətdə olan insanların naş olması, siyasətdən siyasi iradələrinin zəif olması, artıq ikinci dəfə müstəqilliyimizi itirmək üzrəyidir. Ancaq mətin Azərbaycan xalqı bu sınaqlardan tarixən qalib çıxdı. Azərbaycan öz dövlət müstəqilliyi qoruyub saxlaya bildi. Sonra Azərbaycana demək olar ki, xaosdan, vətəndaş müharibəsindən xilas elədi və Azərbaycan müstəqil bir respublik olaraq öz yoluna davam elədi və indi də onunla davam edir və daha böyük uğurlara doğru gedirik ki, istər sosial, istər siyasi sahədə dalğalansın və mən məhz Qarabağ həsr elədiyim kompozisiyam orada səslənsin. Sadəcə mən bu kompozisiyanı heç kimə yəni göstərməmişəm, dinlətməmişəm. Sadəcə gözləyirəm ki, tezliklə bizim bayrağımız Qarabağda dalğalansın və mən məhz bu kompozisiyanı orada səsləndirim və orada onun möhtəşəm filmini, klipini də orada çəkdim. Çox sağ olun. Tədbirdə iştirak edən Ümid TV Azərbaycan kanalının əməkdaşının suallarını millət vəkilləri Eldəniz Səlimov və Aydın Mirzəzada cavablandırıb. E-Media Qrupuna təşəkkürümü bildirirəm. Həqiqətən çox yüksək səviyyədə hazırlanmış bir tədbir idi. Həm gənclərimizin maarifləndirilməsi, həm bugünkü gündə bizim qeyd edirik Respublikamızın dövlət müstəqilliyi günü, növbəti günüdür. Təbii ki, bu hər bir Azərbaycanlı üçün bir bayramdır. Mən bir daha yaşamaya bilmiyorum, bizdə bura gəlmək üçün gəlmək iştirak edirik. Cənab Prezidentin Soçidəki çıxışı ilə bağlı, Qarabağ Azərbaycan bununla bağlı fikirlərini öyrənmək istəyirdi millət vəkili kimi. Mən bayaqlar tədbirdə ilə çıxış edən zaman bildirdim ki, istər Soçidə, istər Aşqabadda Cənab Prezidentin fikirləri ilk öncə çox güclü siyasi iradə lazımdır. Cənab Prezident vətənpərvər olması, Cənab Prezidentin siyasətinin güclü olmasının bariz nümunəsidir. Mən onu demək istəyirəm ki, təbii ki, Cənab Prezident onu söylədi ki, Qarabağ Azərbaycandır və bu bizim üçün çox qürur vericidir. Əgər möhtərəm Prezidentimiz söylərsə ki, Qarabağ Azərbaycandır, deməli ondan xəbər verir ki, yaxın gələcəkdə Qarabağ Azərbaycan olacaqdır. Çox sağ olun. Sağ olun. Media sahəsində özünün çəkisi, özünün hörməti var. Dövlət müstəqilliyi günümüzün vasitəsilə bir tədbir keçirilməsi çox əhəmiyyətlidir. Böyük və nüfuzlu bir auditoriya toplanmışdı və çıxış edənlər 18 oktyabr 1991-ci ildə dövlət müstəqilliyi haqqında konstitusiyanın qəbul edilməsini çox yüksək qiymətləndirir. Bu cür tədbirlər bizim tariximizi daha yaxşı öyrənməmizə, gənc nəslin Azərbaycançılığa, müstəqilliyimizə daha çox bağlanmasına və eyni zamanda bir cəmiyyət qətiyyətimizi ortaya qoymağa kömək edir. Mən təşkilatçılara təşəkkür edirəm. Bu cür tədbirlər vaxtaşırı və daha çox keçirilməlidir. Sonda arzu edirik ki, Azərbaycan Prezidentinin Qarabağ Azərbaycandır nida şüarı qısa zamanda Qarabağımızın azad olunmasının qələbə şüarına çevrilsin.
İlqam Cəbiyev, Sabuhi Eltonlu, Ümid TV Xəbər.